Çapalın ermənisinin maşını. Bax ay erməni, bax. Gör cipini nə günə qoyduk. Mənim bu cipini talan elədik. Çopol nətə qaçır da. Ermənin evi. Bu da ermənin evi. Gör nə gündədir. Gətirib pişlat görüm leytinant. O da leytinant. Nə yazılıb ona? Simli ot. Ha. Şey, adı var. Bu da simli. Şöpü şah. Salam mələyki dostlar. Hər birinizi salamlayıram. Bu da məllərin tüyüqları. Baxın. Qəşək abedimiz, ucunumuz. Hər şey inşallah var. Hər birinizi salamlayıram. Salamlayın sizə uşaqlar. Nə tərsiniz, nə var, nə yox. Nə deyirlər Rəçədə? Salamatçılıqdır mı? Hə. Qəşək erməni tüyüqləri var. Kəsib bir yüzdən yiyəcəyik inşallah. Qubatlının gözəl qozu. Yeyin, üçün kef edin. Yox Allah. Donuzu da var, təpşi də var, hər şey var. Cənnət məkanda oturmuş tut ağacının altında. Eh, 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 eh. Dünyadır da dünya. Qəşək babamızın evi. Allah canını sağ olsun. 2460-cı ildə. Bizlər üçün ki, gələk qonaq burada yeyəcək. Yəqin ki, halal eləyər qozundan, fındığından. Qısasını alıb var. Əlləriniz, qollarınız var olsun ki, belə bir şəraitdə... Ayyə, varam. Belə bir şəraitdə... Allah sən də şömanə. Sağ ol, sağ olun, sağ olun. İnşallah biz gedib şükür itsin görəcəyik. Orada bizim kişilərimiz əziyyət çəkib. İnşallah, inşallah. Bəli, qabaq. Kəlbəcərdən dilgən bir azad eləyəcək, əsas olur. Allah qoysa, qaqa, Allah qoysa. O kişilər gəlib torpağında hələ çox. Topkalardan çıxacaq. 30 ildən sonra bura kişiyə qədər idi də. Oğlaşlar bizim uşaqları öldürürdülər, biz olan uşaqlarını öldürmək. Düz edirsiniz, düz edirsiniz. Bizim qozumuzu yeyib kişilərə nə deyək. O da haqqa orada. O tərəf. Ay oğlaşlar. Cəhara çüşdəyə qıraq. Şərəfsiz uşaq, şərəfsiz. Kimi? Aralaşın siz biraz arxaya. Mövqeyi tapın oradan.